Gəncədə en sayılı hərbi hissədə gənc əsgərlərin and içmə mərasimi keçirildi. İlk olaraq meydana hərbi hissənin döyüş bayrağı gətirildi. Dövlət himni səsləndirildi və xidmətə başlayan gənc əsgərlər and içdilər. And içmə mərasimində hərbi hissənin komandanlığı, yerli icra orqanlarının nümayəndələri və ictimaiyyət nümayəndələri, veteranlar, o cümlədən əsgərlərin valideynləri iştirak etdilər. Mərasimdə çıxış edən hərbi qulluqçular, valideynlər və ictimaiyyət nümayəndələri gənc əsgərlərə nümunəvi olmağı, nizam-intizamlı xidmət etməyi, silah və texnikanın sirlərini dərindən öyrənərək döyüş qabiliyyətlərini artırmalarını, komandir, rəis heyətinin əmr və sərəncamlarını dəqiq eyni zamanda vaxtında yerinə yetirmələrini onlara tövsiyə etdilər. Mən buradakı ağırlı komandanlığa, buradakı zabit heyətinə çox təşəkkür edirəm. Torpaqlarımızı Allah qoysa qaytaracaq. Mərasimin sonunda kəşfiyyat bölüyü nümunəvi çıxışlar göstərdi.